Uşaqlar evinizdə əgər bir cüt kontel varsa, deməli siz rahat şəkildə sinə məşq edə bilərsiniz. Bunun üçün sizə 3 sinə hərəkəti göstərəcəm. Baxın və o hərəkətləri icra edin və sinəmizin inkişafını özünüz görün. Birinci hərəkətimiz üçün bizə düz stol lazımdır. Kontelləri yuxarıda cüt tutub yana doğru hərəkət elətdiririk. Və qaldırırkən sinəni sıxırıq. İkinci hərəkətimizdə isə stolun yuxarı hissəsini qaldırırıq. Kontelləri götürüb birinci hərəkətdən fərqli olaraq yana yox, yuxarı doğru kontelləri hərəkət elətdiririk. Bunu eləyərkən bu vəziyyətdə yox, dirsəklər biraz içəri yığılmış vəziyyətdə qaldırırıq. Hər qaldırdıqca sinə əzələsini sıxırıq. Üçüncü hərəkətimiz yenidən düz stolda olacaq. Kontelləri cüt götürüb yuxarı doğru qaldırıb, yuxarıda cütləşdiririk və eyni vəziyyətdə qaldırıb yenilirik. Hər qaldıranda sinə sıxılır.